Salam, hər vaxtınız xeyir, əziz izləyicilər. Gördüyünüz bax, bu sürü satılır, 450 baş heyvandır. Heyvanlar da hamısı birinci, ikinci qarınadır. Hamısı da yerindəşmiş heyvanlardır. Heyvandan böyle 15 tane daha doğubdur bir həftənin içində. Bu da erkəklərdir heyvanların. Bunun hamısı sırf beyləqan sortudur, qara dolaq beyləqan. Hamısı birinci, ikinci qarınadır bunlar. Gördüyünüz bax, bu şişəklər hamısı birinci, ikinci qarınadır. Hamısı bax, bunlar hamısı bir, iki. Heyvanlar da həci Əsədin heyvanlarıdır. Kim zəng eləsə həci Əsəd müəllim heyvanlarına görə desin zəng eləmişik. Bu toğlar hələ bir yaş tamam deyil. Bunlar hələ quzudur. Keçənki quzulardır bunlar. Hamısı birinci, ikinci qarına. Kim istəsə əlaqə saxlaya bilər. Telefon nömrəsi yerləşdirəcəyik. Hamısı da boz kərə, qomral kərədir. Birinci qarına doğur. Kim baxırsa elə bilir qoşdur. Hamısı bunlar bak birinci qarınadır, hamısı. Hamısı bak, gördüyünüz kimi. Qomrallar. Bircə qarın da of, yelindir.